ilk ifaçını dəvət etmək istəyirəm, Məhəmməd Əlizadə. Qarşılayın. Thank you.
Məhəmməd Əlizadə ifasını təqdim etdi və əlbəttə ki, söz münsiflərindir. Necə ifa etdi, biləcəyik. İlqar müəllim, buyurun, sizdən başlayaq. Axşamınız xeyir. Bizim gözəl sənətsevərlər, sənət adamları. Mən həm televiziya qarşısında bizi izləyən tamaşaçılarımızı salamlayıram, həm zalda əyləşən bizim Nərdaran ziyalılarını, axsaqqalları salamlayıram. Doğrudan da bugün hamısının əlamətdar bir gündür. Bakının ən qədim kəndlərindən olan, ən böyük tarixi olan kəndlərindən olan Nərdaran kəndində bugün Heydər Əliyev Fondunun muğam müsabiqəsi keçirilir. Və doğrudan da sevindirici bir haldır. Çünki tarixən biz bu bölgəni, bu kəndi həmişə şeir, qəzəl, muğamat həvəskarı kimi tanımışıq. Həvəskar yox, hətta xiridar deyərdim mən, çünki həvəskar bir ayrı şeydir. Yəni xiridarı kimi tanımışıq. İndi Arif müəllim bəzi məsələləri öz şəxsi təcrübəsindən qeyd eləyəcək. Amma indi bizim üçün bir şair olaraq daha çox Nərdaranın yetişdirdiyi, Nərdaranın Azərbaycan xalqına bəxş elədiyi söz adamları əhəmiyyətli olub, istər Həcim Ali, istər Həc Ələmdarı və onların da öz kəndləri haqqında çox gözəl şeirləri var ki, bu kəndin abu-havasını, necə deyim, atmosferini, insanlarını, tərifini veriblər. Hətta Həcim Ail bir qəzəlində bildirirdi ki, ey mənim hər dərdimə aləmdə Loğman Nərdaran, yox səni tərif üçün təbiimdə imkan Nərdaran. Yəni, sən o qədər böyük məziyyətlərin var ki, mənim təbiim onu vəsf eləməyə çatmır. Və yaxud Hacı Ələmdarın gözəl bir şeiri var idi. Ey mənim səhra-i qəmdə sayəbanım Nərdaran, artdı gün-gündən sənin sayəndə şanım Nərdaran. Səndən ayrı bir qəfəsdir cümlə bu aləm mənə, sızlaram bülbül kimi, ey gül sitanım Nərdaran. Sonra o qəzəldə bir gözəl beyt var idi, deyəcən həmişə əzbərimdə fırlanır. Deyir, sübh-i sadiqdən üzün pürnur olanda başına istərəm pərvanı, tək hər gün dolanım Nərdaran. Allah rəhmət eləsin bütün söz adamlarımıza, Nərdaranın naxsaqqallarına və biz çox, çox sevindirici haldır. İndi yenə deyirəm, musiqi xadimlərindən Arif müəllim bir kəlmə deyər. Amma bizim üçün çox sevindirici haldır ki, bugün Nərdaran kəndi, Nərdaran qəsəbəsi doğrudan da inkişaf edir, çiçəklənir və dövlətimizin diqqət qayğısı nəticəsində bundan sonra da əminəm ki, burada həmişə bu cür gözəl tədbirlər, gözəl layihələr, poeziya günləri, muğam tədbirləri, yəni müxtəlif xalqımızın milli mənəvi dəyərlərini yaşadan və milli mənəvi dəyərlərini gələcək nəsillərə ötürən gözəl tədbirlər həyata keçiriləcək. O ki, qaldı balaca Məhəmmədin ifasına və əslində bizim Məhəmməd ən az yaşlı iştirakçılarımızdan biridir və öz yaşına görə, öz cəsarətinə görə mənim çox xoşuma gəldi ki, yəni rahat, sərbəst ifa elədi və mən düşünürəm, elə ilk olaraq ilk onu mən verməliyəm Məhəmmədə. Təbrik edirəm sən. 10 bal, təşəkkür edirik İlqar müəllim. Arif müəllim, buyurun. Axşamınız xeyir olsun, hörmətli Nərdaran cəmaatı, hörmətli televizyon tamaşaçıları. Mən bu kəndə düz 55 il gəlib getmişəm. Həmişə burada sənətə hörmət, musiqiyə hörmət, həmişə insanlara hörmət, böyüyə hörmət, kiçikə hörmət görmüşəm. Əlbəttə, mən 32 baş kəndlərdən getmişəm, amma onların içində Nərdaran mənim üçün doğma yeri olur. Nərdaran kəndi mənim üçün doğma olur. Məsələn, mən doğulmuşam Ağdamda, amma valla bura mənim üçün. Elə bilirəm, burada da doğulmuşam mən belə. Belə. Qəzəli sevən, musiqini sevən, muğamatı sevən. Mən gözümlə görmüşəm ki, məsələn, biri gəlir, bir xanədən gəlir, nətə gəlişib bilmiyor, vur. Ona qəşək hörmət edirlər, görürlər ki, xoşa gəlmir. Ona qəşək pul, pəna falan, hörmətlə, izzətlə yola salırlar da bir də gətirmirlər. Qada bir də gəlmirlər. Oh, belə hörmət görmüşəm. Var olsun Nərdaran cəmatı, var olsun 32 bak kəndi. Xanəndələrimiz burada puxtələşir, burada formalaşır. Biz qəzəldir, şöbələrdir. Hamısı burada bizdən yaxşı bilirdilər. Burada idarət vardı. Allah rəhmət eləsin. Amma idarət vardı burada. Müjdəbə vardı. Ataməli vardı. Hansı yadıma çox bilmirəm. Ham ölənlərə rəhmət, qalanlara can sağlığı artırıram. O ki qaldı Məhəmmədə, adına qurban ol Məhəmməd. Papağa biraz belə əyri qoydu, nə başlanır? Hə, mən də ona 10 verəcəm, çünki cəsarətlə oxuyur, yaxşı oxuyur. 10 bal, Arif müəllim, təşəkkür edirik.
maraqlı xatirələriniz üçün minnətdarlığımızı bildiririk. Səkinə xanım, buyurun. Axşamınız xeyir olsun, əziz televiziya tamaşıçıları. Və əlbəttə ki, bugün burada muğamın ışığına yığışan, muğam sevən, muğama dəyər verən Nardaran əhli. Hamınızı salamlayıram. Mən də apardı bugün bu, bugünkü gecə xatirələrə. Deyim ki, uşaqlığım Nardaranın ləyiş bağlarında, ata-babadan qalma bir bağımız vardı. Həmişə yayda bizi gətirdilər ora, 3 ay qalırdıq. İnanmazsınız ki, o qədər mənə doğmadı bura, o qədər mənə əzizdi. Həm sonralar bu sənət yolunu seçdim və istəyim biraz da artdı. Ona görə ki, hər zaman sənətə, sənətkarlara, muğama böyük dəyər verdi bu kənd əhli. Ötən əsrlərdən belə deyə bilərəm ki, bizim çox tanınmış, çox sənətkarlarımız, xanəndələrimiz bu kəndə toy məclislərinə gedib gəlib, Arif müəllim də qeyd elədi. Və hər zaman bu kənd bu ifaçılara qucaq açıb ki, gəlib burada bir meydan verib. Ümumiyyətlə, mən deyim ki, Bakı kəndlərində muğama meydan verilir ki, gənclər burada puxtələşsin, burada oxusunlar, burada özlərini göstərə bilsinlər. Elə vaxtlar olub ki, yəni eşitdiyimizdən də ki, məclislərdə 5-6-7 dəstgah muğamlar oxunub. Hətta dəstgah muğamlar təkrar-təkrar oxunub. Bu məktəbdir. Və gənclər əlbəttə ki, burada bir məktəb keçirlər. Və buna görə də mən sizi alqışlayıram və özünüzü alqışlayın. Var olun. Bəlkə bilmək olmaz, bəlkə elə zaman gələcək ki, bizim bu gözəl balaca balamız da gələcək burada da bir məclislərdə ifa edəcək. Əlbəttə, bugün istəmirəm belə onun təhlil eləyim. 10 bugünkü qiyməti 10 baldır. Təşəkkür edirik, 10 bal qiymətləndirdi Səkinə xanım da. Mələk xanım, buyurun. Axşamınız xeyir olsun. Bizə baxan bugün dəyərli tamaşaçılarımız və muğama həqiqətən qiymət verən, həqiqətən muğam xiridarı olan Nardaran əhli, salamlayıram sizi, axşamınız xeyir olsun. Mən də öz xatirələrimdən danışım. Mən də bu kənddə 80-ci illərdə, yəni çox xanım məclislərində olmuşam. Bizim gözəl sənətkarımız Rubaba xanımdan çox olmuşam. Bu kənddə, yəni həqiqətən, o biri kəndlərdən də çox, yəni o muğamın nə qədər çox belə dəyər verirdilər, muğamı nə qədər çox istəyirdilər. Yəni, bu kəndə gələndə biraz da özünü yığışdırırdın ki, daha çox qəzəl öyrənim, daha çox düzgün oxuyum. Yəni, o qədər məsuliyyətli idi. Və mən İrs Musiqi Muğam Teatrında bir xanəndəmiz var idi. Elə bu kənddən idi. Məhəmməd Əlizadə. Allah ona da qəni-qəni rəhmət eləsin. Yəni, Məhəmməd Bağra Allah rəhmət eləsin gözəl sənətkarımıza. Təbii ki, çox sənətkarlarımız var ki, indi onları, yəqin o biri sənət dostlarım da deyəcək. Və bugün həqiqətən çox sevinirik ki, bugün bizim bu muğam müsabiqəmiz məhz bu Nardaran kəndində keçirildi və biz həqiqətən bizim üçün çox sevindiricidir və onu da qeyd edeyim ki, və bir də Nardaran kəndində o ocaq, bizim and yerimiz də var burada. Yəni, bu Nardaran kəndinə bizi bağlayan həm də bizim ocağımızdır. Ki, bu qurban olum Allaha, yəni bu dini tərəfdən də bizi bağlayır bu Nardaran kəndi. Və Məhəmmədə gələndə, təbii ki, mən də
heç bir təhlil eləməyəcəm. Çünki bayaq oxuduqca inanın ki, onun hər bir səsinin o zilə qalxanda, hər bir səsində insan düşünür ki, bu balaca, bu körpə nə buydu yük götürüb öz çiyinlərinə, nə qədər məsuliyyətdir. Allah səni qorusun, Məhəmməd. On. Oba, təşəkkür edirik, Mələk xanım. Mənsu müəllim, buyurun. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Əziz Nardaranlılar, yəni bizim bugün burada olmamız təsadüfi deyil, ona görə ki, Nardaran hər zaman sənətə, muğama böyük diqqət yetirən bir bölgə olmuşdur. Hətta bəzən muğama o diqqətin az olduğu dövrlərdə də mən deyərdim ki, muğamı qorunub saxlanmasında bu kəndin çox böyük xidmətləri olmuşdur. Və Arın müəllim də çox burada çox düzgün qeyd elədi, xatirələrini danışdı Səkinə xanım da və mənim də gəncliyim burada keçib. Allah Hacım ailə rəhmət eləsin və mən Füzuli ilə bir yerdə oxumuşdum, tələbə yoldaşıydım. Mən Hacım ailənin evində dəfələrlə tədbirlərdə də olmuşdum, o məclislərdə də olmuşdum. Hacı Hidayətin biz övladının toyunda da olmuşduq, Arın müəllim qeyd elədi, Allah rəhmət eləsin. Hacı Ələmdar Mahirə, Allah Məhəmməd Bağra rəhmət eləsin, o da bizim gözəl sənətkarımız idi və efirdən yəqin ki, bizi izləyir. Respublikanın xalq artisti Ağa Səlim Abdullayev, bax bu kəndin fəxri sakinidir. Allah can sağlığı versin Ağa Səlim müəllimə, böyük sənətkarımız əlbəttə ki. Və ona görə də əlbəttə ki, bizim bugün burada olmağımız təsadüfü deyil. Yəni burada xanəndələrin bir çoxu, bax burada puxtələşiblər. Bax burada toy mədəslərində, bax bu tədbirədə puxtələşiblər. Doğrudan bizim üçün bu kənd çox dəyərlidir, əzizdir yəni çox. Və qaldı ki, bugün Məhəmmədin İfasını əlbəttə Səkinə xanım qeyd elədi. Onu biz təftiş eləmək istəmirik. Çünki ilk çox cəsarətli çıxış elədi balaca xanəndəmiz. Qiyməti də əlbəttə ki, 10. 10 bal. Təşəkkür edirik, Məsum müəllim. Nəzakət xanım, buyurun. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları və muğam sevərlər. Çox xoşdur ki, bugünlərlə sənətə, sənətkarlara, poeziyaya, qəzələ, necə deyərlər, qiymət verən bir yerdəyik, Nardaran əhlini salamlayıram və təbii ki, Məhəmmədimi 10 balla qiymətləndirəcəm. Təbrik edirəm. Təşəkkür edirik. Fərqənə xanım, buyurun. Mən də salamlayıram, axşamınız xeyir olsun. Burada müsiflər öz gözəl sözlərini dedilər və mən də öz ustadımla Nardaran haqqında çox həmişə gözəl xatirələr eşitmişəm, muğamı sevən, muğama qiymət qoyan və yaxşı ki, varsız, Allah həmişə var eləsin. Və bülbül səsli Məhəmməd də təbii ki, ondan yuxarı bal olsa onu da verərik. Amma yuxarı bal 10-dur. Məhəmməd, təbrik edirəm. 10 bal, təşəkkür edirik Fərqənə xanım. Sərdar müəllim, buyurun. Axşamınız xeyir olsun. Hörmətli televiziya tamaşaçıları, hörmətli Nardaran cəmaəti. Əlbəttə, bu gözəl məkanda olmağımızdan çox məmnunuq. Nardaran kəndi elə kənddir ki, hamımızın ürəyində, hamımızın yaddaşında gözəl xatirələr. Çünki bu kənddə hamının dostu, tanışı var. Bu kənddə olan abidələrlə bağlı hamımızın həyatında yaşantılar var. Ona görə bu qədim torpaqda bugün olmaqdan həqiqətən çox məmnunuq. Allah bu kəndi var eləsin, bu kəndin cəmaatını, sənətkarlarını var eləsin. Balaca Məhəmmədin ifası doğrudan da yaşının azlığına baxmayaraq çox böyük hünər göstərdi, böyük cəsarət göstərdi və düşünürəm ki, o müsif həmkarlarım ki deyir, artıq ona təhlili ehtiyac yoxdur, doğrudan da ehtiyac yoxdur. Elə gözəl məharət göstərdi ki, düşünürəm ona elə qiymətini göstərmək ən gözəl cavabdır. 10 göstərirəm. 10 bal. Təşəkkür edirik Sərdar müəllim. Teyib müəllim, buyurun. Hər vaxtınız xeyir olsun, əziz Nardaranlılar. Dəyərli televiziya tamaşaçıları, hamınızı mən də salamlayıram. Hər vaxtınız xeyir olsun. Bu gözəl musiqi muğam bayramında hamınızı xoş gördük. Artıq 30 il olur ki, mən də bu kəndə 92-ci ildə ilk dəfə tələbə olanda gəlmişəm və o vaxtdan da mən bu kəndə gəlirəm, gedirəm toy məclislərinə və münsiflər dəyərli sənətkarların dediyi kimi burada həmişə muğama böyük hörmət olub və tələb olub. Tələb eləyiblər xanəndələrdən. Ona görə
Xanəndələr də həmişə çalışıblar ki, bura gələndə yaxşı mənada özlərini bir yığışdırsınlar, təzə qəzəl öyrənsinlər, muğamı düzgün ifa etsinlər. Bunlar həmişə olub. Və nə yaxşı ki, bunlar olub ki, və xanəndələr də burada gəlib püxtələşiblər, öyrəniblər. Bu səmimi demək lazımdır ki, biz də gəlmişik, püxtələşmişik, öyrənmişik. Ümumiyyətlə, Bakının bütün kəndlərində və xüsusən də Nərdaranda. Allah sizlərə can sağlığı versin, var olasız. Və Məhəmməd balamız doğrudan da bugün qiyməti ondur. Allah səni saxlasın, Allah səni qorusun. Təşəkkür edirik, Teyyub müəllim. Məhəmməd Əlizadənin ifasına bugünkü gündə münsiflər ümumilikdə 90 bal qiymət verdilər. Təbrik edirik sizi, ən yüksək ballar qiymətləndirildi.